Salam. Bugünkü dərsimizdə biz Arduino vasitəsilə mühərriklərin idarə olunması haqqında danışacağıq. Qısa məlumat verim ki, əsas mühərrik tipləri 3 hissəyə bölünür. DC mühərriklər, yəni daimi gərginliklə işləyən mühərriklər, servo motorlar, yəni bu servo privodlar vasitəsilə çalışan motorlar və stepper motorlar. Bunlar da addım servo motora bənzər bir sadəcə addımları nəzarət eləmək olur. Əlbəttə ki, DC motorları birbaşa Arduino'ya qoşmaq məsləhət deyil. Gördüyünüz bu oyuncaq avtomobillərdə olan DC motorlardır, sadə. Bu motorlar standarta görə 6 voltdan çalışır. 6 voltdan aşağı gərginlikdə də əlbəttə ki çalışa bilir, lakin sürəti aşağı yuxarı tənzimlənir. Yəni elektrik gərginliyi aşağı olduqda sürət yavaşlanır, yuxarı olduqda çoxalır. Motorların Arduino vasitəsilə idarə olunması. Əsas 3 tip elektrik mühərrik motorları var elektronika layihələrində. DC motorlar, yəni direct current və yaxud Azərbaycan dilində desək, daimi cərəyan və servo motorlar, bunlar müəyyən limitlə hərəkət edən motorlardır ki, geri və irəli, amma limitli hərəkət edə bilir. Kontroller üzərində çalışır. Və stepper motorlar, addımlı motorlar. Əlbəttə ki, DC motorları birbaşa Arduino platalarının üzərinə qoşulması məsləhət deyil və ona görə də biz bu günləri DC motorları Arduino'ya əlavə tranzistorlardan istifadə eləməklə qoşacağıq. Ona görə də biz bu günləri tranzistorlardan kiçik bir nümunə göstərəcək və tranzistorların sistemlərini göstərəcək. Əlbəttə ki, siz düşünürəm ki, tranzistorlar qısa olaraq funksiyalarından xəbərdarsınız. Tranzistorlar nə edir və necə çalışır. Amma bu layihədə biz sadəcə qısa olaraq DC motorların qoşulması və idarə olunması haqqında danışacağıq. Bugün iki nümunə göstərəcək. Birinci nümunədə DC motorun dayanmadan hərəkəti, maksimal hərəkəti 5 voltla çalışan motorlar normada standartda 6 voltla çalışır. İkinci nümunədə isə motorun sürətini təyin eləməklə çalışdıracağıq onu. Bizə lazım olacaq komponentlərdən əsas hissəsi MPS2222A və yaxud onun əvəzi olan alternativ olan 2N2222A və yaxud digər uyğun parametrlərli 2222 seriyalı tranzistorlar lazımdır. Bizim istifadə etdiyimiz tranzistorda, yəni şəkildə gördüyümüz kollektor sol ayaqdır, baza orta ayaqdır, emitter sağ ayaqdır. Amma qeyd etdiyimiz istifadə edəcəyimiz MPS2222A və ümumiyyətlə 2222A tranzistorların sol ayağı emitter, orta ayağı baza və sağ ayağı kollektordur. Yəni gördüyünüz kimi bu hazırdakı tranzistorda ayaqların yeri tərsindədir. Sadəcə yəni onu özünüz də quraşdıranda tranzistorun tasa şitinə diqqət yetirib onu hazırlamalısınız. Tranzistordan əlavə olaraq bizə motordakı cərəyanın istiqamətini limitləyəcək diod lazımdır və rezistor lazımdır. 270 ohmluq rezistor. 270 ohmluq rezistorumuz da burada. Dəyişək vahidini 270 ohm. Və indi skemi qoşub onun proqramını yazmağa başlayacaq. Bizim quruluşda biz Arduino'da bazadan siqnal verəcək, misal üçün deyək 3-cü portdan və bazada gələn gərginliyə uyğun olaraq biz emitter portunu açacağıq və emitter portu üzərindən cərəyan axacaq motora. Sadəcə müqaviməti düzgün idarə eləmək üçün bizə əlbəttə ki burada 270 ohmluq rezistor lazım olacaq. Bu rezistoru qoyması tranzistorun müəyyən göstəricilərində limitlər yaranacaq və bu rezistor vasitəsilə tranzistora siqnalı uyğun gərginlikdə göndəririk. Kollektor ayağından naqili qoşuruq Arduino'nun torpağına, grounduna və bir növ minus alırıq. Rəngini də dəyişək, çaşdırmayaq, qara rəngdə olsun və datanı göndərəcəyimiz portun kabelin rəngini sarı eləyirik ki, skim daha anlaşılır olsun. Daha sonra diod vasitəsilə qarşısının alınması üçün biz emitterə 5 volt gərginlik verəcəyik. Gərginlik naqili olmasını göstərmək üçün qırmızı rəngdə naqilimizi qeyd edək və keçək əsas hissəyə motorun qoşulması. Burada skimdə görsəsə də qırmızı rəngini biz uyğun formada qoşur motor. Və eyni qaydada uyğun rənglərlə qeyd edək. Qırmızı hissəsində bizdə əlbəttə ki mühərrikə elektrik veriləcək əsas
istiqamətdir və yaşıl limitlərdən açılan toxtuq gərginlik. İndi biz motoru idarə eləməyin iki yolunu daim fırlanma, fırlanmanı dayandırma və ikinci hissədə verilmiş sürətə uyğun olaraq motoru fırladacaq. Kodu yazmağa başlayırıq və ilk olaraq mən portu təyin edəcəm. Biz kod yazdığında bəzi insanlar bunu xoşlayır, bəzilər xoşlamır, amma mən bir integer tam ədəd olaraq MPIN portunu təyin edəcəm və xüsusuma əgər onu 3 qoyacağım, çünki biz kodumuzda artıq 3 yazmışıq və şərhdə motor pini deyə qeyd edəcəm. Daha sonra void setup 13-cü port bizə lazım olacaq dərsin müəyyən bir hissəsində, lakin bundan əlavə biz 3-cü portu da aktivləşdirməliyik. Bin mode, həmən MPIN istifadə edirik və MPIN-dəki 3 olduğundan 3-cü port olacaq və onu da output olaraq qeyd edirik kodda, çünki biz o porta siqnal göndərəcəyik. Və motorun istifadəsi üçün bildiyimiz digital write komandasından istifadə edəcəyik və MPIN olaraq portu yandıracaq. Mən porta müsbət siqnal göndərəcək. Eyni qaydada biz onu söndürdükdən sonra, bir saniyə gözləyikdən sonra mən portda siqnalı söndürməliyik və low komandası göndərəcək. Kodu simulyasiya eləməyə başladıqda, mən kod hissəsini yığışdırdıqda, görürsünüz, motor bir saniyə fırlanır, dayanır. Bir saniyə fırlanır, dayanır. Biz eyni qaydada LED-in yanmasını vermişdik kodda. Eyni qaydada burada görürsünüz ki, mühərrik işə düşəndə LED yanır, mühərrik dayananda LED sönür. Bununla da biz sadəcə özümüz üçün bilirik ki, motor hansı statusdadır. Motor moduldan aralı olduğu da bu LED-lə motorun yanıb-yanmadığını biz görə bilərik. Kodu saxlayaq, redaktor açaq. Artıq biz motoru sadəcə daim yandırmaq və söndürmək, hərəkətə salmaq və onu dayandırmağı öyrəndik. Həmən pinə müsbət verdikdə gərginlik, transistor, demək, baza ayağı emitteri açır və elektrik başlayır axmağa mühərrikə və mühərrik çalışmağa başlayır. İkinci komandada fırlanmanı saxlayıb və fırlanmanı tərkəndirdik. Kodda da gördüyünüz kimi high, low. Elektrik verildikdə built-in LED yanır, elektrik kəsildikdə söndürülür, yəni bilək ki, siqnalımız gedir yaxud gedmir. Lakin biz mühərrikin sürətinə nəzarət eləmək istəyirik və mühərrikin sürətini dəyişmək üçün, sürətini idarə eləmək üçün növbəti kod yazacaq. Bir dəyişən yaradırıq yenə və onu da tam ədəd yazaq. Integer sürət və başlanğıcda sürəti 0 qoyaq. Bu mühərrikin sürəti. Daha sonra proqramı başlatdıqda, əgər biz USB-yə qoşulmuşuqsa, biz if serial və yaxud daha universal olan while serial, not serial komandasından istifadə edəcəyik. Bu komanda əgər bizdə USB port qoşulmayıbsa, mesajı monitoring portuna çıxartmır. Biz serial begin yazırıq və monitor portunu başlatmalıyıq. Komandanın əlbəttə serial begin 9600 port məlumatı sürətini təyin edirik və serial porta ilk mesajımızı veririk. Print ln, yəni əgər mesaj varsa yeni sətirdən yazsın. Mesajımız sürəti daxil et 0255. Yəni mesajda aralığı göstəririk ki, hansı aralıqda olacaq. Və bu mesajdan sonra biz artıq serial komandasından mesaj göndərə bilərik. Bu kodun bu hissəsini indi hal-hazırda şərhə alıram, çünki o hissəsi bizə lazım olmayacaq. Biz başqa kod istəyirsiniz, səsil edə bilərsiniz. İndi motorun sürətini idarə eləmək üçün variantlar edəcək. Birinci variantımız bizim motorun sürətini serial monitor portundan daxil eləməklə. İlk şərtimiz olacaq if. Əgər serial port mövcuddursa, daha sonra növbəti yoxlamanı biləcək. Burada biz yoxlayırıq ki, əgər porta məlumat daxil olunubsa, yəni yeni dəyişikliklər varsa, biz əməliyyatımızı edirik və biz sürətə serial porta monitor portuna verilmiş məlumatı oxuyacaq. Bunun üçün biz sürəti serial
Carson In komandasına bərabər eləyəcək. Oyunu portdan oxuyacaq. Əlbəttə ki, biz görsətdiyimiz, qəbul etdiyimiz rəqəmin düzgün aralıqlarda olub-olmamasını yoxlamalıyıq. Sürət böyükdür, bərabərdir 0 və sürət kiçikdir, bərabərdir 255. Bu aralıqdan kənara çıxdıqda biz heç bir əməliyyat icra etməyəcək. Və burada biz yazacağıq analog write. Nəzərə alın ki, Arduino'nuzun üzərində gördüyünüz kimi portlar 3, 5, 6, 6, 9, 10 və 11-ci portlar. Bunlar PWM rejimində, PWM rejimində çalışa bilir və analog siqnallarla da işləyə bilir. Digər portlar yalnız rəqəmsaldır və rəqəmsal seçimlərdə işləyə bilirlər. Ona görə də portu yazdıqda, portu seçdikdə diqqətli olun. Bəzi portlar analog write komandası ilə çalışa bilmir. Və biz artıq M pin, motor pin və sürəti veririk. Bu verdiyimiz komanda ilə də kodu icra eləməyə başlayacaq və yoxlayacaq. Kodumuz işə düşdü. Biz monitor portu açmalıyıq ki, nəticəni görək. Bizdən soruşur, sürəti daxil et. Azərbaycan hərfləri dəstəkləmədiyinə görə əlbəttə beləncindən çıxır və biz daxil edirik, misal üçün 100 və mühərrikin hərəkətini görürük. Gördüyünüz kimi mühərrik həmən sürətdə hərəkət eləməyə başlayır. Biz onu 10 eləsək, mühərrikin sürəti aşağı düşəcək. 255 eləsək, maksimum həcmdə, maksimum sürətdə gördüyünüz kimi 255. Burada mühərrikin sürəti 300-ə və s. qalxır. Biz onu eləsək 10, sürət çox aşağı düşəcək. Bununla da biz mühərrikin verdiyimiz sürətlə hərəkət eləməsini öyrəndik. Gördüyünüz kimi, bayaq simulatorda yazdığımız kodu artıq Arduino'nun özünə daxil eləmişik və kodu Arduino'ya yönləndirdik. Yazdırıq Arduino'ya və başlanğıc qiymət 0 olduğundan Arduino'da dayandı. Serial monitor portu açırıq. Və monitor port bizə deyir ki, sürət daxil edir, 50. 50 PWM sürətdə fırlandı. Biz ona 200 verək. Sürətlə fırlandı. Biz ona verək 100. Daha 5 sürətlə fırlandı. Motorun dayanmasından hiss olunur. Gördüyünüz kimi serial monitor hər dəfə sürət istədiyindən komanda icrasını dayandırır. Lakin biz bunu potensiometrdən istifadə eləməklə və yaxud rəqəmsal formada sürəti artırıb azaltmaqla knopkalardan istifadə edə bilərik. Artıq ikinci dərsimiz olacaq. İkinci dərsimizdə biz potensiometrdən və düymələrdən istifadə eləməklə motorun daim sürətini artırmaq, azaltmaq kimi istifadə edəcəyik. Növbəti addımımız olaraq dərsin növbəti hissəsində biz sürəti serial monitor portu ilə yox, iki düymə və yaxud da dəyişən rejistrla idarə etməyi öyrənəcəyik. Eyni qaydada biz motorun yanıb sönməsini əlavə LED-də çıxarda bilərdik bundan öncəki dərsdə, amma bu bizə lazım deyil.